Bugün dost mərkəzlərinin xidmətləri əhalinin 50%-ni təmin edir. Növbəti 2-3 ildə bütün ölkə ərazisində dost mərkəzləri fəaliyyət göstərəcək. Dost 2023 çevik, innovativ və davamlı xidmətlərin göstərilməsi üçün Vahid Platform adlı beynəlxalq konfransda Azərbaycanın sosial təminat sahəsində apardığı islahatlar da gündəmə gətirilib. Bugün dost mərkəzinin xidmətləri ilə əhalinin 50% təmin edilir. Regionlarda dost mərkəzlərinin sayı az olduğundan məqsəd bu sayı artırmaqdır. Mərkəzin xidmətlərindən istifadə edənlərin məmnunluq səviyyəsinə gəlincə göstərici olduqca yüksəkdir. Bugün vətəndaşın dost mərkəzində daxil olması ilə çıxması arasındakı müddət cəmi 12 dəqiqədir. 12 dəqiqə ərzində həm gözləmə müddəti var, həm xidmət alma müddəti var. Və bu xidmətlərdən məmnunluq səviyyəsi də bugün 98%-dən artıqdır. Dost tərəfindən görülən işlər kifayət qədər böyük beynəlxalq rəğbət də qazanıb. Dost agentliyi son 2 ildə 13 beynəlxalq mükafat və sertifikat əldə edibdir. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev isə bildirdi ki, indiyədək asan xidmət mərkəzlərində 63 milyondan çox müraciət üzrə dövlət xidməti göstərilib. Hər gün 40 mindən çox vətəndaşın müraciəti qəbul olunur və vətəndaş məmnunluğu da 99%-in üzərindədir. Bu konsept, bu əsasən dövlət xidmətləri sahəsini əhatə edir. Biz bugün dost mərkəzi deyiriksə, asan mərkəzi deyiriksə, o mərkəzdə vətəndaş öz dövləti ilə təmasa girir və onun aldığı xidmətin keyfiyyəti, xidmətdən məmnunluğu dövlətdən məmnunluğunun göstəricisi sayılır. Azərbaycan hökuməti əhalini sosial təminatla təmin etməklə hər bir vətəndaşının yanında olduğunu sübut edir. BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Vladanka Andreyeva Azərbaycanda dost xidmətləri barədə hər kəsin məlumatı olduğunu deyib. Azərbaycanda vətəndaşlar üçün sosial təminat əlçatandır. Sosial təminatın təşkilatı üçün maliyyə və insan resurslarını artırmalıyıq. Vahid platforma formatı dünyanın əksər ölkələrində istifadə edilir. Dost platforması vahid platforma olaraq vətəndaşlara çevik xidmət göstərir. Avropa Sosial Şəbəkəsinin sədri Kristian Fillet isə Azərbaycanda dövlət büdcəsindən sosial sahəyə ayrılan vəsaitin mütəmadi şəkildə artırılmasını müsbət hal kimi qiymətləndirib. Fillet bir sıra Avropa ölkələrinin təcrübəsindən nümunə gətirərək, səhiyyə və sosial xidmətin birləşdirilməsindən, sosial xidmətin evə, məktəbə, xəstəxanalara çatdırılmasından bəhs edib. Sosial xidmətin həlli yollarının tapılması barədə ciddi işlər görülməlidir. Dünyanın digər yerlərində də səhiyyə və sosial xidmətlər birləşdirilməlidir. Zümrüd İbrahimova, Şəhriyar Əhmədli, ATV Xəbər.